Salam, hörmətli kanal izləyicilərim. Kanalımıza hoş gəlmisiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabuncu rayonunda Zəbrat qəsəbəsində 118 nömrəli marşrutun yaxınlığında 2 sotun içində 3 otaqlı həyət evi satışa çıxıb. Evin qiyməti 55 min əzindir. Realacı indirim olunacaqdır. Quşadaşına tikilmişdir. Kürsürüdür. Tam həyətini sizə göstərim. Marşrutla arası 300 metr məsafəsi olar. Solda zal yerləşir. Evin zalıdır. Sağda mətbəx yerləşir. 100 kvadrat metrdən ibarətdir bu ev. Baş tərəfdə bir yataq otağıdır. İkinci yataq otağıdır. Sənüzəl evin içərisində yerləşir. Sakit bir yerdə yerləşir. Təcili satılır. Evin koridorudur.